Bugündən etibarən Azərbaycan vətəndaşları yalnız negatif cavablı PCR testi barədə sənədi təqdim edərək hava yolu ilə Gürcüstana səfər edə biləcək. Pravdas xəbər verir ki, Gürcüstan Qurumlararası Koordinasiya Şurasının 1 mart tarixində qüvvəyə minən qərarına əsasən yeni qaydalar Azərbaycanla yanaşı Ukrayna, Qazaxıstan, Ermənistan, Rusiya və Belarus vətəndaşlarına da şamil edilib. Qaydalara əsasən bu ölkələrin vətəndaşları Gürcüstana daxil olmazdan əvvəl son 72 saat ərzində əldə edilmiş test cavabını hava limanında təyyarəyə minərkən təqdim etməlidir. Həmin şəxslər Gürcüstana səfərlərinin 3-cü günündə yenidən öz hesablarına test verməlidirlər. Qeyd edək ki, daha əvvəlki qaydalara görə Azərbaycan vətəndaşları yeni növ koronavirus əleyhinə peyvəndin hər iki dozasının vurulmasını göstərən sənəd təqdim etməli idi. Qurumlararası Koordinasiya Şurasının qərarına əsasən, Gürcüstanın quru sərhədlərində cari rejim davam etdiriləcək.